Azərbaycan Respublikasının rəsmi səfəri çərçivəsində Serbiya Respublikasının prezidenti Tomislav Nikolic və xanımı Dragica Nikolic fevralın 8-də Heydər Əliyev Fondunda olublar. Ali qonağa və xanımına Azərbaycan xalqının ümummilli liderinin xatirəsinə yaradılan fondun məqsədi və fəaliyyəti barədə məlumat verildi. Bildirildi ki, fond ümummilli liderin zənginliyini öyrənir və təbliğ edir. Müxtəlif sosial-iqtisadi humanitar layihələr həyata keçirməklə Azərbaycanın tərəqqisinə, mədəniyyətinin inkişafına və tarixin öyrənilməsinə kömək göstərir. Tomislav Nikolic və xanımı Ulu Öndərin şəxsi arxivindən götürülən və onun fəaliyyətinin ayrı-ayrı dövrlərinə aid fotoşəkillərlə, habelə müxtəlif eksponatlarla tanış oldular. Fondla tanışlıq zamanı qonaqlara məlumat verildi ki, Ulu Öndərin hakimiyyətdə olduğu dövr Azərbaycan tarixinin ən şərəfli səhifələrindən biridir. Bugün beynəlxalq birlik tərəfindən ölkəmizin misilsiz uğurları kimi qəbul edilən sosial-iqtisadi inkişaf, əldə olunan nailiyyətlər məhz ümummilli liderin fəaliyyətinin bəhrələridir. Qonaqlar fenomen şəxsiyyət Heydər Əliyevin həyatının ən müxtəlif məqamlarını əks etdirən və Azərbaycan tarixinin bütöv bir dövrü barədə geniş təsəvvür yaradan çoxlu sənədlərlə, dünyanın tanınmış siyasi xadimlərinin bəxş etdikləri hədiyyələrlə, Ulu Öndərə həsr olunmuş kitablarla nüfuzlu elm, mədəniyyət və incəsənət xadimlərinin müstəqil Azərbaycan dövlətinin qurucusu haqqında fikirləri ilə tanış oldular. Xarici ölkələrin liderləri ilə görüşlərdə çəkilən şəkillərə maraqla baxdılar. Serbiyanın prezidenti Tomislav Nikolic və xanımı Heydər Əliyev fondundan zəngin təəssüratlarla ayrıldılar.